Bugün Gürcistan parlamentinin sədri Parlamentlərarası İttifaqın Ansambleyasında çıxış edəcək. Şalva Papuaşvili Gürcistanın sülh siyasəti və ölkə qarşısında duran çağırışlar barədə danışacaq. Sessiyada çıxış ilə paralel olaraq parlament sədri gün ərzində iki tərəfli görüşlərdə keçirəcək. Avropa İttifaqına üzv bir neçə dövlətin parlament sədrləri, həmçinin Asiyanın bir neçə ölkəsinin spikerləri ilə görüşlər planlaşdırılıb. Xatırladaq ki, Ansambleyaya İstanbul ev sahibliyi edir. Formatda 157 ölkənin nümayəndə heyəti iştirak edir. Ədliyyə naziri isə Nyu-Yorkda BMT-nin Dövlət İdarəçiliyi üzrə Ekspertlər Komitəsinin 25-ci sessiyasında çıxış edib və Gürcistanda dövlət xidmətləri sahəsində həyata keçirilən islahatlardan danışıb. Bugün Ədliyyə naziri BMT Baş Katibinin iqtisadi və sosial məsələlər, eləcə də siyasət üzrə müavinləri və təşkilatın digər yüksək səviyyəli nümayəndələri ilə iki tərəfli görüşlər keçirəcək. Gürcistanın Xarici İşlər Naziri Rustav Yoru telekanalının efirində Almaniya Xarici İşlər Nazirliyinin saytında Gürcistanla bağlı yerləşdirilmiş məlumat haqqında danışıb. Maka Boçorişvilinin qiymətləndirməsinə görə Almaniya Xarici İşlər Qurumu Alman dəqiqliyi barədə mifi dağıdıb, çünki artıq ikinci ildir ki, saytdakı məlumat yenilənmir. Söhbət Almaniya Xarici İşlər Nazirliyinin rəsmi internet səhifəsində yer alan məlumatdan gedir. Həmin məlumatda son illərdə yüksək vəzifəli şəxslərlə bağlı həyata keçirilmiş kadr dəyişiklikləri düzəldilməyib. Gürcistanın Avtokefal Pravoslav Kilsəsi yeni patriarxın seçilməsinə hazırlaşır. Ruhani liderin seçilməsi prosedurları və təşkilatı detalları barədə din xadimləri 1-ci kanalın efirində danışıblar. Genişləndirilmiş sinod iclasında 39 din xadimi səs vermə yolu ilə patriarxlıq üçün 3 namizəd ehtimal ki 24 aprelə təyin olunmuş iclasda müəyyən edəcək. Həmin gün həmçinin məlum olacaq ki, patriarxlıq taxtının müvəqqəti rəhbəri Gürcistan kilsəsinin genişləndirilmiş iclasının nə vaxt təyin edəcək. Məhz həmin iclasda bütün Gürcistanın katolikos patriarxı seçiləcək. Kilsənin rəhbəri minimum 20 üzvün səsini toplayan şəxs olacaq. Məlum olduğu kimi Gürcistan kilsəsinin toplantısı Sameva Kafedral məbədində keçiriləcək və ona 2000-ə yaxın nümayəndə qatılacaq. Donald Trump bildirib ki, İsrail və Livan arasında danışıqlar bugün keçiriləcək. ABŞ liderinin sözlərinə görə o, İsrail ilə Livan arasında gərginliyin azaldılmasına çalışır. Məlumat üçün bildirək ki, ötən gecə İsrailin Təhlükəsizlik Kabineti Livanda mümkün atəşkəs məsələsini müzakirə edib. Bu barədə İsrailin rəsmi nümayəndəsi mediada açıqlama verib. Livanlı rəsmilərin sözlərinə görə isə atəşkəslə bağlı qərar yaxın zamanda elan oluna bilər. Rustavidə Mədəniyyət Evinin tarixi binasının tam bərpası yekunlaşır. Layihə çərçivəsində fasad, daxili məkanlar və konsert zalı yenilənib. Bina müasir istilik, soyutma, ventilyasiya, səs və işıqlandırma sistemləri ilə təchiz olunub. Xüsusi ehtiyacı olan şəxslər üçün uyğunlaşdırılıb. Ərazidə yaşıllıq və istirahət zonası yaradılacaq. Köhnə və istifadəsiz bina yerində yeni art pavilyon açılacaq.